Hər birinizi hədəf ailəsinə qatılmanız münasibəti ilə təbrik edirəm. Bu yeni fəaliyyətinizdə hər birinizə uğurlar arzulayıram. Bildiyiniz kimi, hər birinizin bir müqəddəs borcunuz var. Bugün, ümumiyyətlə, bütün peşəmizdə, bu dərəcəyə gəlməmizdə borclu olduğumuz müqəddəs şəhidlərimiz var. Hər birinizdən xahiş edirəm, şəhidlərimizin ruhunu və ulu önlərimizin ruhunu bir dəqiqə Hədəf kursları bu ildən 16-cı filial olaraq Azərbaycan rayonunda fəaliyyətə başlamışdır. Artıq bir aydan artıqdır, ümumilikdə götürəndə may ayından, amma əsas fəaliyyət olaraq bir aydakı fəaliyyətə başlayıb və bizim, deməli, özünüzdə bütün imtihanlarda iştirak eləmişsiniz, birinci mərhələ, ikinci mərhələ imtihanlarda iştirak eləmişsiniz. Ümumilikdə imtihanlarınızda 130-dan artıq müəllim iştirak etmiş və iştirak etmiş müəllimlər arasında siz seçilərək hədəf ailəsinə qəbul olunmuşsunuz. Bizim deməli, əsas imtihanları keçirməkdə məqsədimiz ondan ibarət idi ki, biz hədəf ailəsi, hədəf kursu olaraq keyfiyyətli tədris, yəni keyfiyyətli dərs keçməklə valideynlərin etimadını qazanmış olaq. Yəni, bizə öz övladlarını etibar etmiş valideynlər onun nəticəsini, doğruluğunu görmüş olsunlar. Kurslar əlbəttə çoxdur, rayonumuzda xüsusən də kurslar var. Ancaq biz heç bir kursun, ümumiyyətlə təbliğatımızda biz heç bir kursun fəaliyyətini pisləmirik, əsas təbliğat aparmırıq. Çünki biz sağlam rəqabət aparırıq və sağlam rəqabət aparmaqda ümumilikdə hər bir kursun bizim bir məqsədimiz var ki, təhsilin inkişafına öz töhfəmizi verək, keyfiyyətli tədris təqdim edə bilək və şagirdlərin bir növ ali məktəblərə qəbul olunmasına, bir mütəxəssis kimi, kadr kimi yetişməsində, eyni zamanda milli ruhda, vətənpərvərlik ruhunda yetişərək, deməli, cəmiyyətə qatılmasında öz, belə deyək, töhfəmizi vermiş olaq. Bu günlərimdə biz artıq siz hədəf kursuna qəbul olmuş müəllimlərsiniz və bizim sizinlə ilk iclasımızı keçirik. İclasımızda əsas məqsədimiz ondan ibarətdir ki, kursumuzun fəaliyyəti, ümumiyyətlə kursumuz haqqında bir məlumat verək, kursumuzun fəaliyyəti, qarşıda duran vəzifələrimiz, məqsədlərimiz, xidmət sahələrimiz, güzəşlərimiz, eyni zamanda tədris planımız, yəni tədrisin təşkili, keyfiyyətli tədris olması istiqamətində öz müzakirələrimizi apararaq, rəy və təşkilərimizi dinləyək. Ümumilikdə, belə deyək, daha yaxşı olan qərarları qəbul edək ki, biz fəaliyyətə başlayandan sonra, belə deyək, bizdən istər şagirdlər, istər valideynlər tədris baxımından, bütün sahələr baxımından bir narazıçılıq olmasın. Əvvəlcə kursumuz haqqında məlumat verək ki, kursumuz deməli 2008-ci ildən artıq Azərbaycanla fəaliyyətə başlayıb. 2008-ci ilin may ayının 12-sindən rəsmi olaraq dövlət qeydiyyatından keçmiş və fəaliyyətə başlamışdır. Bu illər ərzində 93% hər il 90 və 93%-dən artıq olaraq nəticələr göstərmişdir. Ümumilikdə Respublika üzrə 15 filialımız fəaliyyət göstərir ki, artıq bu ildən Azərbaycan filialı 16-cı filial olaraq fəaliyyətə başlayır. Bu, qısa zaman ərzində hədəf kursu digər kurslardan fərqlənərək Azərbaycanın milli təhsil birindinə çevrilmiş və əlbəttə ki, bu boşuna deyilmir milli təhsil birindi. Burada tədrisin keyfiyyətli aparılması, göstəricilərin yüksək olması, Dövlət İmtihan Mərkəzinə yaxın olan, daha yaxın olan tədris metodunun təşkili bütün bunlara görə bir təhsil birindi olaraq adlandırılır. Deməli, ölkəmizdə qarşısına hədəf kurslarının qoyduğu əsas məqsəd deməli, insanların daha keyfiyyətli təhsil alaraq, daha belə deyək, yüksək nəticələr göstərərək müxtəlif təhsil ocaqlarına, ali təhsil ocaqlarının qəbul olmasından ibarətdir.
Kursumuzun fəaliyyət istiqaməti müxtəlif sahələrdədir. Məsələn, bəzi kurslar sırf ibtidai sinif hazırlığı və yaxud da abituriyent hazırlığı ilə məşğul olsa belə, amma biz ilk ilimizdən başlamamıza baxmayaraq, yəni bu ildən fəaliyyət göstərməyimizə baxmayaraq, bizim xidmət sahəmiz genişdir. Rolaqda gördüyünüz kimi, deməli, bizim abituriyent hazırlıqlar mövcuddur, buraxılış imtihanlarına hazırlıq, təkmilləşdirmə qrupları, məktəbə qədər hazırlıq, ibtidai sinif hazırlığı, magistr hazırlığı, müəllimlərin işə qəbulu, kurikulum, sertifikasiya, dövlət qulluğuna hazırlıq, mühasibat çoxdur, birisi elektron portallarla işləmə, xarici dillər, kompüter hazırlığı, sürücülük kursları və əczaçılıq kursları fəaliyyət göstərəcəkdir. Bu, əlbəttə ki, birinci ildən birdən-birə, yəni belə deyək, hamısının eyni vaxtda işə başlaması əlbəttə ki, mümkün olan bir şey deyil. Çünki deyəsiniz, məsələn, oktyabrın 1-dən bizdə artıq dərslər başlayır. Sentyabrın 30-cu bildiyiniz kimi açılışımız olacaq. Amma bizim xidmət sahələrimiz ümumilikdə bunları əhatə edəcək. Deməli, bizdə abituriyent hazırlığının aparılması, buraxılış imtihanlarına hazırlıq. Yəni, bunlar müəyyən sinflər üzrə qəbul olunur. Hər birinin ayrı-ayrı qiymətləri var. İndi bunlar haqqında irəliyən dəqiqələrimizdə hər bir haqqında ətraflı məlumat verəcəyik. Güzəklərimiz haqqında, qiymətlərimiz haqqında əvvəlcə məlumat verək. Qrup üzrə hazırlıqlar aylıq qrup şəklində 130 manatdır. Əgər kimsə fərdi qaydada hazırlaşmaq istəyirsə, fərdi qaydada aylıq ödənişi 170 manatdır. 5-ci, 6-cı, 7-ci və 8-ci siniflər üzrə, yəni təkmilləşdirmə qrupları üzrə hazırlıq aylıq ödənişi qrupla 80 manatdır. Əgər fərdi qaydada hazırlaşmaq istəyən olarsa, aylıq ödənişi 120 manatdır. 1-ci, 2-ci, 3-cü və 4-cü siniflər, ibtidai sinif hazırlığı üzrə qiymətlər, qrupla aylıq ödəniş 50 manat, fərdi qaydada 100 manat təşkil edir. Məktəbə qədər hazırlıqlar üçün qrupla aylıq ödəniş 30 manat, fərdi qaydada 100 manat. Kompüter hazırlığı üzrə aylıq ödəniş 25 manatdır, qrup şəklində 100 manatdır. Onu da nəzərinizə çatdırım ki, kompüter hazırlığı deməli 3 aylıq kursdur, sıfırdan olaraq öyrədilir, bütün ofis proqramları tədris olunur. Yəni, hansı ki, ofisdə lazım olacaq Word, Excel, PowerPoint bu proqramlar tam olaraq öyrədilir və yekundə rəsmi sertifikat verilir. Digər dil kurslardır ki, hələ ki, rus, ingilis dilləri ilə başlamışıq, ancaq gələcəkdə alman, italyan, fransız dillərinin, eləcə də ərəb dillərinin tədris olunması nəzərdə tutulurdu. Bunlar da, deməli, tədrisdən asılı olaraq 4-6 ay hətta 1 il çəkə bilər və yekunda verdiyi nəticəyə uyğun olaraq rəsmi sertifikat təqdim olunur. Magistr hazırlığı, MİQ hazırlığı, sertifikasiya, dövlət qulluğuna hazırlıqlar da var ki, bunların deməli aylıq ödənişi qrup şəklində 80 manat, fərdi qaydada 120 manat təşkil edir. Bir şey üzrə hazırlıq, bugün əsasən mağazalarda, ticarət mərkəzlərində demək olar ki, əksər ticarət sahibləri bir şey proqramına keçiblər, gündəmdə olan bir peşədir. Bu hazırlıq bir aylıq kursdur, qrup şəklində aylıq ödəniş 100 manat, fərdi qaydada 150 manatdır. Yekunda nəticəsinə uyğun olaraq rəsmi sertifikat verilir. Niyə nəticəsinə uyğun olaraq? Çünki əgər gəlib o bir ay müddəti bizdə sadəcə vaxt keçiribsə və buranı yekunlaşdırdıqda imtihanda əgər nəticə əldə etmirsə, biz ona rəsmi sertifikat vermirik. Çünki sabah hansısa biznes sahibinin yanına gedəndə bizim sertifikatı təqdim edəcək. Əgər onun bir şeydən bir anlayışı yoxdursa, onda bizim kursun adına pisdir ki, bunun bir anlayışı olmayıb, buna rəsmi sertifikat verilir. Yəni, ona görə verdiyimiz bütün sertifikatlar nəticəyə uyğun olaraq veriləcək. Mühasibat çotu hazırlığıdır. Mühasibat çotu hazırlığı 3 ay nəzəri olaraq və 1 ay praktiki olaraq tədris olunur. Ümumilikdə 4 aylıq kursdur. Yekunda rəsmi sertifikat verilir. Elektron portallarla iş. Elektron portallarla bildiyiniz kimi elektron vergi sistemi, əmas portalı ilə işləmək və digər elektron portallardır ki, bunlarla iş öyrədilir. Qrup şəklində aylıq ödəniş 100 manat, fərdi qaydada 150 manatdır. ECR hazırlığı rəsmi sertifikatlıdır, aylıq ödənişi qrupla 100 manat, fərdi 150 manatdır.
Çürücülük kursları aylıq qrup şəklində 100 manat, fərdi qaydada 150 manat. Əczaçılıq kursu qrupla aylıq ödəniş 100 manat, fərdi qaydada 150 manat. Deməli, bu qiymətlər ümumi olan standart qiymətlərimizdir. Ancaq bizdə, məsələn, bəzi güzəklərimiz var. Bu güzəkləri əvvəlki çıxışımızda bildirmişdik. Yəni, kurs haqqında məlumat verərkən qısa olaraq məlumat vermişdik. Hansı güzəklərdir nəzərinizə çatdırır bir daha. Deməli, birinci ondan ibarət ki, kursumuzda təhsil alan bütün şəhid övladları ödənişdən tam azaddır. Yəni, istər abituriyent hazırlıqları olsun, istər digər hazırlıqları olsun. Bütün ödənişlərdən tam azaddır. İkincisi, qazi övladlarıdır, 50% güzəklərdir. Üçüncüsü, müharibə veteranları, az təminatlı ailələr, hər iki valideyni itirmiş ailələrdən olan şagirdlər və yaxud da digər şəxslərdir ki, onlar aylıq ödənişlərində xüsusi güzəklər tətbiq olunacaq. Bundan başqa, rayonda mütəmadi olaraq müxtəlif mövzularda, istər psixoloji yönümlü mövzular, istər maliyyə mövzularda, məsələn, hər hansı maliyyə salatılığı, büdcə planlaması və digər mövzularda, eyni zamanda elektron portallarla iş mövzularda müxtəlif təlimlər və seminarlar təşkil olunacaq. Bunlar, deməli, təlimçidən asılı olaraq həm ödənişli, həm də ödənişsiz formada tədris olunacaq. Bunlar haqqında da, deməli, müddətindən əvvəl paylaşımlar olunaraq ətraflı məlumat veriləcəkdir. Təlimdə iştirak edənlərə, deməli, təlimdə iştirak barədə rəsmi sertifikat verilir. Yəni ki, hansısa ailənin tutaq ki, maddi imkanı çatmır, ona görə övladını qoya bilməsə, biz bunları nəzərdə tuturuq ki, yəni bütün ailələr öz övladlarını qoysunlar, təhsildən yayındırmasınlar və yaxud da hansısa peşəyə sahib olmaq istəyirlərsə, biz müəyyən dərəcədə onun ailə vəziyyətini nəzərə alaraq bu güzəkləri tətbiq edirik. Qəbul qaydalarımız bizə kursa müraciət edən hər kəs qeydiyyata alınır. Yəni, tək şəxsiyyət vəsiqəsi ilə kursa yaxınlaşaraq filiyalar qeydiyyatdan keçə bilirlər. Və biz onu digər kurslardan fərqli olaraq imtihan edib qəbul etmirəm sözünü demirik. Biz bütün şagirdləri qəbul edirik. Biz sadəcə olaraq növbəti aylarda həmin, belə deyək, hansısa qrup və yaxud da ki, aşağı siniflərdirsə, biz bütün fənləri tədris edirik. Əgər o uşaqda, belə deyək, həm də motivasiya yönümlü tədbirlər görürük ki, şagirdlə müəyyən danışıqlar aparırıq ki, fənlərə onda maraq yaradır. Məsələn, hər hansı əyanı vəsaitlərdən mi deyək, video çarxlardan mı deyək, istifadə etməklə maraq yaradır. Və bəlkə də hansız ki, o zəif olan, imtihandan keçə bilməyən uşaq, sabahsı o imtihandan keçə bilən uşaqdan daha yaxşı nəticə göstərə bilər. Ona görə biz bütün uşaqları qəbul edirik. Çalışdığımız qədər onda bir motivasiya yaratmaqla dərsə marağını göstərdik. Növbəti bir ayda, iki ayda biz onun nəticələrini yoxluyuruq. Övladlarınızın gələcəyini bizə etibar edin. Hədəf kursları. Hədəfə bizimlə daha yaxınsan.